Fövqəladə Halların Nazirliyinə Füzuli rayonunun Qarazalı kəndində Xocavənd rayonunun Hadrut qəsəbəsi istiqamətində düşmən tərəfindən minalanmış mürəkkəb relyefli dağlıq ərazidəki açıq sahədə və qismən meşə zolağında yanğın baş verməsi barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Halların Nazirliyi məlumat yayıb. Bildirilib ki, məlumat əsasında dərhal əraziyə Nazirliyin aviasiya dəstəsinin bir ədəd helikopteri cəlb olunmaqla yanğınla mübarizə tədbirlərinə başlanılıb. Hazırda yanğının söndürülməsi istiqamətində təxirə salınmaz tədbirlər davam etdirilir.